Albaniyanın birinci xanımı Adeta nişanını görməkdən şad olduğunu bildirən Azərbaycanın birinci xanımı Mehriban Əliyeva Bakıda keçirilən çox kütlü dünyaya doğru mövzusunda 4-cü qlobal Bakı forumunun əhəmiyyətini vurguladı. Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva Albaniyanın birinci xanımına Bakıya səfəri çərçivəsində Azərbaycanla daha yaxından tanış olmaq imkanı qazanacağını bildirdi. Adeta nişani foruma dəvətə görə minnətdarlığını bildirdi. Qonaq Azərbaycana ilk dəfə səfər etdiyini qeyd edərək paytaxtımızın onda xoş təəssürat yaratdığını vurguladı.